Qəbələdə partlayışla nəticələnən yanğın hadisəsi qeydə alınıb. Hadisə 6 fevral 2023-cü il tarixində sutkanın səhər saatlarında Qəbələ şəhəri ərazisində vətəndaş Zəkəriyev İlkin Faiq oğluna məxsus yaşayış evində baş verib. Məlumata görə hadisəyə səbəb qaz sızmasıdır. Hadisə nəticəsində vətəndaşa məxsus yaşayış evinə ciddi ziyan dəyib və onun 30 kvadrat metr sahəsi dağılıb. Xəsarət alan yoxdur. Qeydə alınmış fakt üzrə müvafiq araşdırma aparılır.